Salam dostlar. Bu videoda sizə vətəndaş müraciətləri haqqında Azərbaycan Respublikasının qanununa edilən yeni dəyişiklikləri izah edəcəm. Bu tip videolardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olub bildirişləri açmağı unutmayın. Videonu bəyənib paylaşan hər kəsə öncədən təşəkkür edirəm. İzahı keçməzdən əvvəl bildirim ki, yeni dəyişikliklər elektron müraciətlərlə bağlı münasibətləri daha dolğun şəkildə tənzimləmək məqsədi daşıyır. Bu da təsadüfi deyil. Çünki son illərdə ölkənin rəqəmsal inkişafı və vətəndaşlara göstərilən elektron xidmətlərin təkmilləşdirilməsi ilə bağlı həqiqətən çox böyük işlər görülüb və bu işlər getdikcə intensiv xarakter daşıyır. Məsələn, keçən il Azərbaycan Respublikasında rəqəmsal inkişaf konsepsiyası, bu ilin fevral ayında Azərbaycan Respublikasında rəqəmsal inkişafın sürətləndirilməsinə dair 2026-2028-ci illər üçün fəaliyyət planı təsdiq edilib. Həmçinin Azərbaycan Respublikası birinci vitse-prezidenti Mehriban xanım Əliyevovanın sədrliyi ilə Azərbaycan Respublikası Rəqəmsal İnkişaf Şurası yaradılıb. Yenə bu ilin fevral ayında cənab prezidentin sədrliyi ilə 11 fevral tarixində bir müşavirə keçirildi və həmin müşavirədə də rəqəmsal inkişaf istiqamətində rəqəmsal inkişaf məsələləri ilə bağlı ekranda gördüyünüz yeni konkret tapşırıqlar verildi. Bütün bunlar təbii ki, xüsusilə elektron hökumətin inkişafı və vətəndaşların elektron xidmətlərdən daha rahat yararlanmasını hədəfləyir. İndi isə dəyişikliklərin izahına keçək. Əvvəlcə onu qeyd edeyim ki, dəyişiklikləri şərti olaraq 3 qrupa bölə bilərik. Birinci qrup dəyişikliklər elektron müraciət anlayışının əhatə dairəsi ilə, ikinci qrup dəyişikliklər yazılı müraciətlərdə göstərilməli olan məlumatlarla, üçüncü qrup dəyişikliklər isə müraciətlərin anonim hesab edilməsi və baxılmamış saxlanılması halları ilə bağlıdır. Üçüncü maddənin 12-ci bəndinə edilən dəyişikliyə əsasən elektron müraciət anlayışının əhatə dairəsi genişləndirilib və artıq bu anlayış vətəndaşların elektron hökumət informasiya sistemi üzərindən ünvanladıqları müraciətlərə də şamil edilir. Və bununla əlaqədar olaraq 6.7 və 11.4-cü maddələr yeni redaksiyada verilib. Yeniliklərə əsasən müraciət edən şəxslər elektron hökumət informasiya sistemi üzərindən həm müraciət edə biləcək, həm də qəbula yazıla biləcəklər. İndi isə keçək 6.3-cü maddəyə edilən və yazılı müraciətdə göstərilən məlumatlarla bağlı əlavələrə. Birincisi, artıq müraciət edən şəxs müraciətin cavablandırılması üsulunu seçə biləcək. İkinci əlavə odur ki, müraciətin elektron hökumət informasiya sistemi üzərindən cavablandırılmasını istəyən fiziki şəxsdirsə, fərdi identifikasiya nömrəsini, hüquqi şəxsdirsə, vergi ödəyicisinin eyniləşdirmə nömrəsini də yazılı müraciətdə qeyd etməli olacaq. Və bu tələb elektron hökumət informasiya sistemi üzərindən təqdim olunan müraciətlərə şamil edilməyəcək. Üçüncü əlavə ondan ibarətdir ki, bundan sonra müraciətin elektron ünvan vasitəsilə cavablandırılması istənildiyi halda cavabın göndəriləcəyi elektron ünvan da qeyd olunmalıdır. Onu da qeyd edim ki, 6.3-cü maddəyə əlavə edilən bəndlərlə əlaqədar olaraq 7.3-cü maddə ləğv edilib, 7.6-cı maddə yeni redaksiyada verilib. Artıq 7.6-cı maddəyə əsasən müraciətə baxan subyektlər öz hüququ olaraq deyil, müraciət edən şəxsin seçiminə əsasən müraciətlərin elektron qaydada cavablandırılmasını həyata keçirəcəklər. Elektron hökumət informasiya sistemi üzərindən edilən müraciətlərə elektron hökumət informasiya sistemi üzərindən cavab veriləcək. Digər elektron müraciətlərə isə 6.3.5 və 6.3.6-cı maddələrdə nəzərdə tutulan məlumatlar göstərilməyəcəyi təqdirdə poçt vasitəsilə cavab veriləcək. 6.4-cü maddəyə edilən dəyişikliyə əsasən artıq anonim hesab edilməməsi üçün yazılı müraciətlər 6.3-cü maddənin yeni tələblərinə deyil, yalnız əvvəlki tələblərinə, həmçinin bundan sonra əlavə olaraq 6.5 və 6.8-ci maddələrin də tələblərinə cavab verməlidir. Gördüyümüz kimi 6.8-ci maddədə elektron imza ifadəsinə təkmil sertifikatlı gücləndirilmiş sözlər də əlavə edilib. Yəni, yeni versiyada belə deyilir ki, elektron sənəd formasında göndərilən müraciət təkmil sertifikatlı gücləndirilmiş elektron imza ilə təsdiq olunmalıdır. Bu dəyişiklik elektron imza və elektron sənəd haqqında Azərbaycan Respublikası qanununun 6.3-cü maddəsinin tələbi ilə bağlıdır. Həmin maddədə qeyd olunur ki, dövlət hakimiyyəti və yerli özünüidarəetmə orqanlarına fiziki və hüquqi şəxsin göndərdiyi məlumat bildirişi onun gücləndirilmiş imzası ilə təsdiqlənməlidir.
8.1.2-ci maddəyə edilən dəyişikliyə əsasən, bundan sonra müraciətlər bütünlükdə 6.4-dən 6.9-a qədər bütün bəndlərin deyil, yalnız 6.6, 6.7 və 6.9-cu maddələrdə göstərilən tələblərə cavab vermədikdə baxılmamış saxlanılacaq. Sonda onu da qeyd edim ki, bu qanuna edilən dəyişikliklərlə əlaqədar olaraq Azərbaycan Respublikası Prezidentinin 23 iyun 2016-cı il tarixli 950 nömrəli fərmanı ilə təsdiq edilmiş dövlət və bələdiyyə orqanlarında dövlət və bələdiyyə mülkiyyətində olan və ya paylarının, səhmlərinin nəzarət sərfi dövlətə və ya bələdiyyəyə məxsus olan hüquqi şəxslərdə və büdcə təşkilatlarında vətəndaş müraciətləri ilə bağlı kargüzarlığın aparılması qaydasında da müvafiq dəyişikliklər edilib. Yeni dəyişikliklərlə bağlı izahlarım bu qədər. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.